Yallah! Sıvışın orada! Senden böyle ha? Hop! Hoş gördük ağa axund. Deyirəm yəni salam aleyküm ağa axund. Estağfirullah, tövbe yarabbim, xəta. Ha, nədir? Forsuna sıxışdırıb bizi ilə kəlmə kəsmək istəmirsən? Bizdə fors olmaz oğlan, biz Allah nökəriyik. Gecəmiz də, gündüzümüz də o gözə görünməzlə ixtilatda keçir. Qəbristana niyə gəlməmişdin? Deyirsən Allah nökəriyəm, bəs Allah nökəri öz bəndəsinin pis gününə təşrif gətirməz? Bəndəsinin hə, amma Allahsızın yox. Toşa, Allahsızın axırı elə olar. Kimdir Allahsız? Allahsız, çalpapaq gələmdir. Allahsızdır. Burada məni qanıma qəltan eləsən də deyəcəyəm, Allahsızdır. Nə Allahdan qorxurdu, nə də şeytandan. Hayatı olan sənin nə hayasız olurmuş hə sizin tayfa? Bir adam ki ömrü boyu yetim yesirin dərdinə qalsın. Necə dilin dönür ona Allahsız deyəsən? Heç saqqalından utanırsan? Yetim yesirin əlindən tutmaq müsəlmanın borcudur, oğul. Biz hamımız bu əməlin sahibiyik. Gəray bəydə. Niyə sustun? Söz soruşuram səndən. Mən sizin səyasətə falana qarışan deyiləm. Heç nədən də xəbərim yoxdur. Nə köhnə hökumət üzrən, nə də təzə hökumət üzrən. Günorta namazının vaxtını ötürürəm. Sən Allah, bıraq çıxım qoyum gel. Səni saxlayan var burada, rədd olaraq cəhənnəm olursan ol. Ho! Vərəd uzuna! Hə, nə oldu, niyə dayandın? Çağırdım, mən də dayandım da. Vələduzna adadın?